So I will excuse, if I hope you will excuse me if for 3-4 minutes we will communicate all of this to our followership on our Meydan TV. Hörmətli Meydan TV-nin izləyiciləri, mən sizi salamlayıram. Bugün biz Avropa Parlamentindəyik və Avropa Parlamentində bir çox Avropa Parlamentinin deputatları, beynəlxalq təşkilatların nümayəndələri və bütün Avropa Parlamentinin əsas fraksiyaların təşkili ilə, təşkilatçılığı ilə və dəstəyi ilə təşkil edilən bir tədbirdəyik. Hökumətin propagandası bu tədbiri, Əliyev hökumətinin propagandası bu tədbiri bir erməni pərəslər tərəfindən təşkil olunmuş bir tədbir kimi sizə çatdırmağa cəhd edir bu günlər və demək istəyir ki, güya biz ermənilərə işləyirik. Burada bütün yığılan adamlar hamısı ermənilərə işləyir və bu çox kədərlidir əslində. Çünki İlham Əliyevin özü də bugün Brüsseldədir. İlham Əliyevin özü də bugün bir çox Avropa siyasətçiləri ilə görüşür və bu Avropa siyasətçilərinin sözsüz ki, müxtəlif fikirləri var. Çox maraqlıdır. Niyə görə İlham Əliyev Azərbaycan prezidenti olaraq müxtəlif adamlarla görüşə bilir, müxtəlif fikirli insanlarla görüşə bilir, Sarkisyanla görüşür. Yəni, ildə bir neçə dəfə İlham Əliyev Sarkisyanla görüşür. Heydər Əliyev fondu Fransada, bilirsiniz ki, Fransa genosid məsələsini qəbul edib, amma İlham Əliyev, Heydər Əliyev fondu Fransada kilsələri maliyyələşdirir. Bilirsiniz ki, Rövnəq Abdullayev bunu özü təsdiq eləmişdi ANS-də intervyusundakı. Bəli, SOKAR, Azərbaycan Dövlət Neft Şirkəti Gürcüstanda bütün kilsələrə pulsuz qaz verir. Azərbaycanda, yəni sizin qazınız yoxdur. Amma bizim hökumət, bizim neft şirkəti, dövlət neft şirkəti erməni kilsələrinə Gürcüstanda pulsuz qaz verir. Yəni, onlar bütün bunları eləyə bilərlər və bu erməni pərəsliyi deyil, bu normal siyasətdir. Bizim adımızdan bu haldakı İlham Əliyev heç bir azad ədalətli seçkidə seçilməyib və bunu bütün beynəlxalq təşkilatlar da təsdiq eləyir, bütün əsas bu hesabatlarda da var. Yəni, buna baxmayaraq, bunlar bunu eləyə bilərlər, amma biz burada gəlib öz mövqeyimizi bildirə bilmərik. Ona görə mən hesab edirəm ki, siz bilməlisiniz ki, burada bugün söhbət nədən gedəcək və bizim, şəxsən mənim, sizin burada həm də maraqlarınızı təmsil etdiyimə görə mən burada hansı məsələləri qaldıracam? Bilirsiniz, Azərbaycanda, Azərbaycandan bu hökumət hələ rəsmi, informasiya görə, beynəlxalq təşkilatların ortalığa çıxarda bildiyi məlumata görə Azərbaycan hökumətinin nümayəndələri Əliyevlər və yüksək vəzifəli məmurlar, çünki siz, biz bunu edə bilmərik, ölkədən 40 milyard pul çıxardıblar, 40 milyard dollar pul çıxardıblar 90-cı illərdən bu yana qədər. Və mən hesab edirəm ki, bu, tək mən bunu hesab eləmirəm, bu faktdır artıq. Bu pullar Avropada bir çox Avropa siyasətçilərini pulla alıb satmağa sərf olunur. Və siz bilirsiniz ki, bu yaxınlarda Milanda Avropa Assambleyasının parlament üzvü, Avropa Xalq Partiyasının fraksiyasının rəhbərinə qarşı cinayət işi açılıb. Luka Valonteyə qarşı. Artıq faktlar ortalığa çıxıb ki, Azərbaycan hökuməti konkret olaraq Elxan Süleymanov yəni Azərbaycan dövlətini Avropa Parlamentində təmsil edən bir şəxs, yəni parlament delegasiyasının üzvü birbaşa olaraq Valonteyin şirkətlərinə, fonduna 2.390.000 pul keçirilib. Bu, sübut olunmuş rəqəmdir. Yəni ki, bunun sübutu var. Bilirsiniz ki, Avropa, Azərbaycan dövlətinin Avropa Birliyindəki səfiri, keçmiş səfiri Arif Məmmədov bu barədə öz Facebookunda yazmışdı ki, əslində o vaxt səfir işində o bilirdi ki, 30 milyon pul gətirmişdilər yalnız Avropa Şurası üçün, yalnız Strasburg'a ki, bu 30 milyonu Avropa Parlamentinin, Assambleyasının deputatları arasında paylasınlar. Yəni, mən niyə bunları bugün burada danışıram? Çünki bilirsiniz, kimsə elə bilər ki, sizə belə təqdim eləmək istəyirlər ki, insan haqları, demokratiya, səhərdən axşama qədər ASTV, ANS, Lider TV, başqa
televiziya kanalları, belə deyək, çünki mən onları televiziya kanalları saymıram, onlar həqiqətləri sizə çatdırmırlar, siz bilirsiniz ki, onlar səhərdən axşama qədər Əliyevlərin, bu hökumətin yalanlarını çatdırırlar. Onlar sizə belə təqdim etmək istəyirlər ki, bu həqiqətləri deyən adam, bu məsələləri dünyada, Azərbaycanda qaldıran adam sizin düşmənlərinizdir. Ermənilərə satılıblar, nə bilim, fransızlara satılıblar, yaponlara satılıblar. Amma faktiki olaraq bu insan haqları məsələsi, azad seçki məsələsi belə bir məsələdir ki, bu məsələlər Azərbaycanda öz yerini tapsaydı, o 40 milyard pul bugün qalacaqdı Azərbaycanda. İndi sizin bəyəm maaşlarınız dolanmağa çatır sizə, yoxsa kreditlərinizi verə bilirsiniz, yoxsa razısınız ki, hökumət Ermənistanda benzinin pulu, benzin qiyməti düşür aşağı, amma Azərbaycanda qaldırılır. Yəni, bu absurd bir vəziyyətdə demək olar ki, Azərbaycan xalqı bugün köləlik bir vəziyyətində saxlanılır və hələ bizə qarşı da hücumlar eləyirlər. İndi biz nə edə bilərik? Mən, niyə görə mən bura gəlmişəm? Mən istəyirəm ki, bu pulları Avropa siyasətçiləri anlasınlar ki, əslində bu pullar İlham Əliyev, onun əlaltıları Avropa siyasətçilərinin bəzilərini pulla alanda bu yalnız Azərbaycan problemi deyil. Çünki bir dənə siyasətçi hansı ki pulla alınır və onun gözü kölgəlidir, onu sabah Rusiyada, başqa avtoritar ölkələrdə elə bu Avropa dövlətlərinə qarşı, Avropa Birliyinə qarşı, yəni bu təşkilatlara, hökumətə qarşı, hökumətlərə qarşı istifadə edə bilər. Ona görə bütün bu məsələlər də Avropa Sabitlik Təşəbbüsü adlanan bir çox güclü bir beyin mərkəzi var. Burada bu faktların hamısı sadalanır, göstərilir və biz nə istəyirik? Biz istəyirik ki, Avropa siyasətçiləri birinci ilk növbədə volonte kimi siyasətçilər, onlar hamısı cinayət məsuliyyətinə cəlb edilməlidir. Amma tək volonte yox. Axı, volonte tək deyil. İstənilən Avropa Birliyinin deputatı olsun, Avropa Şurasının deputatları olsun, başqa siyasətçilər olsun. Əgər onlar Azərbaycan kimi ölkələrə gəlirlərsə və tam saxta seçkiləri azad seçki kimi yalandan təqdim edirlərsə, mən demirəm onlara o an cinayət işi açıla bilər. Ancaq ən azı bunlar şübhə altına alınmalıdır və bunlarla artıq prokuratura, bunlarla bu parlamentin, bu Avropa strukturların müvafiq orqanları məşğul olmalıdır. Və bu pulları mən hesab edirəm ki, həmin o 40 milyard pulu biz tələb etməliyik. Bəli, bu ölkələrdə, hansı ki Azərbaycanda o pullar götürülür, gətirilir, bura qoyulur, o pullar tapılmalıdır və o hesablarda bu pullar dondurulmalıdır və yalnız növbəti dəfə Azərbaycan xalqı öz hökumətini, öz hakimiyyətini demokratik seçkidə seçəndə, hakimiyyət həqiqətən də xalqa xidmət eləyəndə bu məsələ qaldırılmalıdır və bu pullar onda o hökumətə qaytarılmalıdır. Yəni bu məmurlardan, Əliyevlərdən biz bu pulu geri almalıyıq. Bu Azərbaycan xalqının haqqıdır. Bu pensionerlərin pullarıdır. Bu sizin maaşlarınızdır. Yüz minlərlə işsiz adamların pullarıdır bunlar. Başqa bir məsələyə də mən Əliyevlərə qarşı sanksiyalar olmalıdır. Əliyevə qarşı, onun ailə üzvlərinə qarşı, nazirlərə qarşı, onların ailə üzvlərinə qarşı. Çünki bunlar bir korporasiya kimi, bir mafiya kimi işləyirlər. Son məsələyə mən gəlmək istəyirəm. Bilirsiniz, ikili standartlar Avropanı bugün çox dərin bir böhrana gətirib. Çünki necə Rusiya Ukraynanı işğal eləyibsə və burada Rusiya qarşı sanksiyalar tətbiq olunubsa, o cür şəkildə də Ermənistan 90-cı illərdə Rusiyanın köməyi ilə Azərbaycanın bir hissəsini işğal eləyib. Və ona görə Sarkisyan özü də bir neçə dəfə bunu qeyd eləyib ki, bu demək, o cinayətləri bu ki, Azərbaycan xalqına törədib, bunu qəbul eləyib, bunu hələ fəxrlə danışıb. Ona görə bu insanlar, bu tip siyasətçilər fərqi yoxdur. Ermənistanda olsun, Azərbaycanda, Rusiyada, hansısa başqa bir avtoritar ölkələrdə. Bunlara imkan vermək olmaz ki, bunlar bugünkü kimi desinlər ki, mən parlamentə gəlmirəm, Avropa parlamentinin rəhbəri ilə görüşmürəm. Sən kimsən axı, sən Avropa parlamentinə gəlməyəsən? Səni Azərbaycan xalqı seçməyib, sən Azərbaycan xalqının 40 milyard pulunu oğurlamışsan, sən pulu qaytarmalısan, sən oğrusan. Ona görə necə Rusiya qarşı sanksiya tətbiq olunubsa, elə də Ermənistana qarşı sanksiya tətbiq olunmalıdır. İki standartlı siyasət heç bir ölkə tərəfindən, xüsusilə demokratik ölkələr tərəfindən yer edilməməlidir.
Və bu demək olmaz ki, tək Azərbaycanın, tək Rusiyanın, Ukraynanın işidir. Bu bir-birinə bağlı şeylərdir. Çünki əgər bir avtokrat, bir diktator, bir Avropa siyasətçini alırsa, bir nəfəri belə yalan danışmağa məcbur eləyirsə, onun nəticəsi o olur ki, sonra onlar başlayırlar, artıq gözü kölgəli olurlar və başlayırlar artıq bu diktaturalara işləməyə. Çünki bu diktaturalarda iş birliyi qurublar və mən bitirirəm. Və mən onu demək istəyirəm ki, mən əminəm ki, bu diktatorlar bu dəqiqə Avropada faşistləri, radikal sağçıları, radikal demək solçuları demək maliyyələşdirirlər. Amma məsəl üçün AFD İsveçrədəki bank hesabından maliyyələşir, amma Avropa ölkələri İsveçrə heç kim məcbur edə bilmir ki, o pullar hardan gəlir, onu sübut eləsinlər. Və yaxud Londonda, Britaniyada elə qanunvericilik var ki, bizim bütün oliqarxlar, nazirlər, ailə, prezident ailəsi pulu oğurur, aparır ora, biz nail ola bilmirik ki, o pulların üzə çıxardaq. Və yaxud Brexit-i maliyyələşdirən cənab banker, onun offshore zonasında bank hesabları var və o Brexit-i maliyyələşdirib, Avropa Birliyini dağıdıb, öz tövbəsini verib. Amma Avropa ölkələri, Britaniya bunun üzə çıxarda bilmir ki, onu həqiqətən də o pul hardan gəlib. Ona görə buna son qoymaq lazımdır. Və mənim də bugün demək istədiyim, indi ingilisində həmən sözləri deyəcəyim budur. Təşəkkür edirəm sizə. So I am really sorry for having this long introduction.